Qaxa gələn İtaliyalı qonaqlar əvvəlcə Heydər Əliyev mərkəzi ilə tanış olub, daha sonra işgüzar forum keçirilib. İştirakçılar əvvəlcə Qax rayonundan bəhs edən filmi izləyib. Qonaqlara rayonun sosial-iqtisadi infrastrukturu, sənaye potensialı, aqrar sektoru və turizm potensialı barədə ətraflı məlumat verilib. Forumda qarşılıqlı maraq doğuran bir sıra məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Daha sonra forum iştirakçıları Qax şəhərinin müasir infrastrukturu ilə tanış olub, həmçinin içəri bazar, tarix, mədəniyyət qoruğuna baş çəkib, burada rayon sənətkarlarının əl işlərindən ibarət sərgiyə baxıblar. Qaxda yaşayan müxtəlif xalqlar folklor qruplarının konsert proqramı izlənilib. Bugünkü səfər artıq onu göstərir ki, Azərbaycan-İtaliya münasibətləri artıq dövlətlər arasından bölgələr arası münasibətlərə keçib və artıq bölgələr bir-birilə münasibət qurur, əməkdaşlıq eləyir. Bugünkü İtaliya nümayəndə heyətinin Azərbaycana qaxa səfərinin nəticəsi olaraq biz İtaliyanın Valtina bölgəsindən həm Azərbaycana, həm də qax bölgəsinə investorlar cəlb edə biləcəyik.